Salam aleykum, bizim mayı bratiyam. Salam deyirəm hər kəsi. Mənim əziz qardaşlarım, doğmalarım, bratvalar. Hər kəs bilsin istəyirəm. Hər kəsin xəbəri olsun. Kto byl si starshim bratam, guli ryadam. Kim bizlərə yaxındır, kim bizləri istəyir, kim guli qaqaşı istəyir. Ani naši bratiya, ani naši rodnyi. Şəs vse vare, все знают, что есть намик бакинский. И мы все с намиком. И наши тоже браты с магой. Он тоже наша душа, он тоже родной. О bizim doğmamızdır, o da bizim qardaşımızdır. Hər kəs bilsin, xəbəri olsun. Kim bizləndir, bizlə də olacaq. Qulu yaşayır, yaşayacaq. O həmişə ürəyimizdədir, qəlbimizdədir. On есть и будет всегда. Hər kəs bilsin, bilməlidir. Hamınızı öpürəm, bağrıma basıram. Bizi istəyənlər bizlərləndir. Biz də onlarlanıq. 24 saat siyazdayıq. 24 часа на связи.